Şəmkirdə ölümlə nəticələnən ağır yol qəzası baş verib. Hadisə Bakı-Qazax magistral yolunun rayon ərazisindən keçən hissəsində qeydə alınıb. Hərəkətdə olan Mercedes markalı minik maşını yoldan çıxaraq aşıb. Qəza zamanı ölən şəxslər 1980-ci il təvəllüdlü şəxs və onun övladı 2002-ci il təvəllüdlü şəxsdir. Xəsarət alan 4 nəfər sürücü 1996-cı il təvəllüdlü Royal Namazov, sərnişinlər 1991-ci il təvəllüdlü Bahar Məmmədova, 1986-cı il təvəllüdlü Aygün Mustafayeva və 1969-cu il təvəllüdlü Mahir Bayramov xəstəxanaya yerləşdirilib. Qeyd edək ki, qəzaya düşənlər Tovuz rayon sakinləridir.